Salam, əziz və dəyərli Çağdaş Təhsil izləyiciləri, hər birinizi xoş gördük. Bugün sizlərə Goranboy rayonunun qabaqcıl və nümunəvi şagirdlərindən birini təqdim eləmək istəyirik. Gözəl bala, adın soyadın nədir? Hüseynova Fatimə. Fatimə bala, neçənci sinifdə oxuyursan? Hansı məktəbdə oxuyursan? Kiləmrəli tam orta məktəb 5-ci sinifi. Hansı fənləri çox sevirsən? Azərbaycan dili, tarix. Bəs hansı müəllimələrini çox sevirsən? Fidan müəllimə. Fidan müəllimənə öz adımızdan təşəkkürümüzü bildiririk ki, sənə özü ilə bərabər fənnini də sevdirə bilib. Bəs bizə də görək, böyüyəndə kim olmaq istəyirsən? Hansı peşənin sahibi olmaq istəyirsən? Həkim. İnşallah. Nə həkimi olmaq istəyirsən? Uşaq. Çox gözəl. İnşallah ki, biz səni gələcəkdə ağ xalatda uşaq həkimi kimi görmək istəyirik. Çox sağ ol, təşəkkür edirəm. Bəs de görün bizə, mamanın adı soyadı nədir? Hüseynova Minarə. Mamana buradan biz öz təşəkkürümüzü bildiririk ki, sənin təlim-tərbiyənlə məşğul olur, təhsil almağın üçün, gözəl, savadlı gələcəkdə savadlı həkim olmağın üçün əlindən gələnləri eləyir. Bəs anamız, siz də özünüzü təqdim eləyin, zəhmət olmasa. Xoş gəlmisiniz. Çox sağ olun. Hüseynova Minarə, zabit qızıyam, Fatimənin anasıyam. Çox gözəl. Fatimə balamıza arzularınız, ürək sözləriniz. Arzulayıram ki, o gün olsun ki, usta qəbul olsun, ali təhsilli olsun. Amin inşallah. Ürəyində nə arzu var, arzulara çatsın. Belə daimi həmişə oxusun, əlində savad olsun, işi olsun, öz ayağının üstündə duran olsun. İnşallah. Bəs Fatimə bala, sən bizə nə söz verirsən? Bu çəkiliş vasitəsilə bizə nəyə söz verirsən? Gələcəkdə oxuyub, təhsil alıb, həkim kimi fəaliyyət göstərməyə söz verirsən? Söz verirəm. İnşallah. Çox sağ olun, təşəkkür edirəm gəldiyiniz üçün, var olun, Allah razı olsun sizdən. Siz sağ olun. Biz də inşallah ki, bir neçə il sonra Fatimə balamızı həkim xalatında, həkim geyimində çəkib işıqlandırmağı arzu edirik. İnşallah qadın, çox sağ olun, Allah razı olsun. Siz sağ Təşəkkür olun. edirəm gəldiyiniz üçün, çəkdiyiniz üçün, var olun, Allah razı olsun. Bizim bacımız da var olasın, Allah razı eləsin. Çox sağ olun. Çağdaş Təhsil komandası adından biz də sizlərə öz təşəkkürümüzü bildiririk. Çox sağ olun.